Sabunçu rayon məhkəməsində sabiq icra başçısını güllələməkdə ittiham olunan Yunis Səfərovun və digərlərinin məhkəməsi başlayıb. Əsas müttəhim prosesinin şəffaf keçirilməsini istəyirik. Qoy bütün ictimaiyyət hər şeyi bilsin deyir. Qeyd edək ki, Gəncənin icra başçısı Elmar Vəliyevi güllələməkdə ittiham olunan Yunis Səfərovun və digər 9 nəfərin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Prosesə Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Natiq Əliyev sədrlik edib. Səfərovun müdafiəsinə isə vəkil Bəxtiyar Hacıyev qoşulub. Təqsirləndirilən şəxslər və müdafiəçiləri məhkəmənin şəffaf, obyektiv araşdırılması üçün video və audio yazılarının aparılmasına icazə verilməsi ilə bağlı vəsatət veriblər, lakin vəsatət təmin edilməyib. Səfərov həbs olunduğu gündən etibarən telefon danışıqlarına və yaxınları ilə görüşə məhdudiyyət qoyulduğunu da bildirib. Daha sonra təqsirləndirilən şəxslər və müdafiəçiləri məhkəmə tərkibinə etiraz ediblər. Məhkəmə prosesi fevralın 17-sində davam edəcək. Qeyd edək ki, sözü gedən cinayət işi üzrə təqsirləndirilən şəxslərin sayı 12 nəfər olsa da, məhkəmə önündə 10 nəfər dayanıb. 2 nəfər Ağa Sərxani və Anar Bağırov tutularkən öldürülüb. Xatırladaq ki, həbs edilənlərə qarşı 30-dan artıq maddə ilə ittiham irəli sürülüb. Cinayət işi üzrə Gəncənin sabiq icra başçısı Elmar Vəliyev və daha 5 nəfər zərər çəkən şəxs qismində tanınıb.